Bugünkü müraciətimin birinci hissəsi xaricdə yaşayan azərbaycanlılaradır. Son günlər erməni diasporunun mütəşəkkil qrupları dünyanın müxtəlif nöqtələrində azərbaycanlıları təkliyif, onlara qarşı alçaldıcı tərzdə zor tətbiq edirlər. Təəccüblü deyil ki, dünya mətbuatı sıradan olmayan bu hadisələrə bir neçə gün diqqət etmirdi. Onlar haçan bizim tərəfimizdə olub ki? Dünya media qurumları gözləyirlər, azərbaycanlılar ermənilərin bu hücumlarına cavab versinlər ki, sonra bu hadisələri qarşılıqlı nifrət hadisəsi kimi qələmə versinlər. Bu zorakılıq hadisələri erməni diasporunun hansı məqsədlərinə xidmət edir? Ölkəmizin Ermənistan tərəfi ilə diplomatik danışıqlarda apardığı mövqi indiyə dək ondan ibarət olub ki, Dağlıq Qarabağ ərazisində azərbaycanlılar və ermənilər dinç şəkildə birgə muxtariyyatda yaşaya bilərlər. Ermənistan daim bu mövqeyimizi sual altında qoymağa çalışıb, indi də dünyaya və vasitəçilərə onu göstərmək istəyir ki, azərbaycanlılar və ermənilər bir yerdə yaşaya bilməzlər və bu səbəbdən Dağlıq Qarabağ Azərbaycandan güya tezliklə ayrılmalıdır. Odur ki, xaricdə yaşayan azərbaycanlılar erməni diasporunun təkliyib döymə oyunlarına cavab verəndə ermənilər bundan ancaq öz diplomatiyası üçün xeyir götürməyə çalışır və deyirlər ki, gördünüzmü, nə birgə yaşayış? Azərbaycanın mövqeyinin daha bir tərəfi. Biz daim Ermənistana demişik. Ordunuz vuruşmaq istəyirsə, gəlin təkbətək vuruşaq. Kənar dövlətləri söhbətə qatmayaq. Lakin onlar nəinki ODKB arxasında gizlənirlər, hətta bizim vətəndaşlarımızı təkliyib bir nəfərin üstünə 5-10 nəfər düşüb döyürlər. Biz özümüzə dövlət səviyyəsində yaraşdırmadığımız hərəkətləri erməni diasporunun hərəkətinə cavab verərkən də yaraşdırmamalıyıq və heç bir halda onların bu zorakı hərəkətlərinə eyni qaydada cavab verməli deyilik. Onda sual yaranır ki, bəs nə edək? Azərbaycanlılara qarşı hücumlarla bağlı dərhal cinayət təqibinin başlanması üçün yaşadığınız ölkənin hüquq mühafizə və məhkəmə orqanlarına müraciət edin. Bunun üçün vəsait toplayın ya da cəlb edin və ölkənizin ən yaxşı vəkillərini işə cəlb edin. Təcavüz edən şəxslərin hamısının sərt şəkildə qanun çərçivəsində cəzalandırılmasına nail olun. Bu hüquqi cavabımızı öz ölkənizin ən çox inanılan və izlənilən televiziya, radio və kanallarında və qəzetlərində, eləcə də sosial şəbəkələrdə düzgün təqdim olunması üçün bildiyiniz və bacardığınız işləri görün. Müraciətimin ikinci hissəsi Azərbaycan hökumətinədir. Bugün xaricdə yaşayan bizimkiləri qorumaqdan ötürü formal diplomatik addımlar azdır. Zərər çəkən hər bir şəxsə hər tərəfli hüquqi yardım göstərilməlidir. Eyni zamanda azərbaycanlılara qarşı edilən bütün hücumlar sənədləşdirilməli və dövlətin cari arxivlərinə yerləşdirilməlidir. Bu sənədlər yaxın gələcəkdə bir çox işlərimizə yararlı olacaq. Bu işi ən yaxşı təşkil etməyin yolu onu hər hansı bir qeyri-hökumət təşkilatına tapşırmaqdır. Hətta eyni zamanda bir neçəsinə tapşırma olar ki, peşəkarlıq rəqabətində iş daha əhatəli və səliqəli görülsün, hər şey sənədləşdirilsin. Bir daha hamıya müraciət edirəm. Erməni diasporasının bizimkiləri təkliyib döymək fitnəsinə ancaq hüquqi cavab verin. Heç bir halda onların etdiklərini təkrarlamayın. Bu, bizim xarici siyasət istiqamətində apardığımız işə də ziddir. İnsanlıq haqqında fəxrlə danışdığımız təsəvvürlərimizə də ziddir. Döyüş olacaqsa, Qarabağda olacaq. Amma
Məsələnin dinc yolla həlli üçün ən yaxşı yol diasporanın fitnəsinə getməməkdir. Diqqətinizə görə təşəkkür edirəm.